Nermo mi on se ja se čalo špinjata. Əlbəttə ki, hər bir işin öz məsuliyyəti, öz çətinliyi var. Yanğın söndürənlərin işi isə məsuliyyətlə yanaşı, cəsarət də tələb eləyir. Yeri gəlmişkən deyim ki, günün 24 saatını iş başında keçirən bu heyətin əksəriyyəti gənclərdən ibarətdir. İş rejimi də ki, həm maraqlı, həm də mürəkkəbdir. Hər hansı bir problem yaranan zaman həyəcan siqnalı verilirsə, bütün yanğın söndürənlər cəmi bir dəqiqə ərzində tam hazır vəziyyətdə çıxış maşında olmalıdırlar. Əks halda isə çağırılan məkanda yaranan təhlükə daha da arta bilər. Belə hallar olur ki, yanğın yerinə çatdıqda küçələrə daxil olmaq mümkün olmur. Məsələn, hər hansısa turba bastırılmış olur ya, hər hansısa şəxs maşını saxlayır orayı. Biz yanğın yerinə rahatlıqla işləməyimizə bizim maneçiliyi törətdiyinə görə biz yanğına bir qədər aralıdan şlanq xətti açırıq, yanğını işləyirik və o bizim işimizdə bir balaca vaxtımızda itkilərə yol verir. Burada bütün əməkdaşlara müxtəlif dərslər və təlimlər keçirilir. Bütün bunlar yanğın söndürmə iştirakçılarının iş fəaliyyəti üçün vacib şərtdir. Uşaqlar, salam ələkim. Özünüzü təqdim edin. Yanğın söndürmə Osmanov. Laf yaxşı. Nə məşğulsunuz? Hal-hazırda təlim gülləsidir. Təlim gülləsindən ixilas etmək özümüzü və başqasını digər xəsarətlərini ixilas etmək məşqə aparırıq. Maqlar, biz hal-hazırda dərs otağının qarşısındayıq və çalışacam ki, dərs prosesini sizlərə çatdıram. Özüm də dərsdə oturacam. Bəlkə nə isə öyrəndim. Amma komandanın bir şikayəti var. Yanlış çağırışlar. İşçi heyətinin dediyinə görə, aldadıcı zənglər bəzən hər hansı bir təhlükənin qarşısını almaqda onlara mane olur. Bu görüntülər mənə də çox maraqlı gəldi və mən də həmin qurğunu əyani olaraq geyinmək istəyərdim. Gördüyünüz kimi bu geyimlər 200 dərəcə istiliyə tab gətirir. Əlbəttə ki, müəyyən vaxt çərçivəsində. Yanğın söndürənlər isə həmin vaxtdan səmərəli istifadə etməyi yaxşı bacarmalıdır. Hər hansı bir yanğın təhlükəsi görərsinizsə, dərhal 101 və 112 xidmətlərinə müraciət edin. Belə olarsa, bütün yanğınlar təhlükəsiz ötüşər.